Musayev və Təranə Qumralın ev halları maraq doğurub. Yeni Sabah Az Milli Azza istinadla xəbər verir ki, sosial hesabından canlı yayım açan müğənninin əri ilə səmimi görüntüləri diqqət çəkib. Xəstə olduğu görülən Musanın hisslərinə hakim ola bilməyib xanımını öpməsi sənətçini qorxuya salıb. Onun koronar olduğundan şübhələnən Təranənin reaksiyası gündəm olub.